Rəcəb ayında bir gün oruç tutarsa, bu ay ərzində bircə gün oruç tutarsa, Allahın razılığını qazanar. Bu balaca söz deyil. Allah bundan razı olar. Hədisdə də var, Allah kimdən razı olsa onu cənnətinə daxil eləyər. Allah tez razı olandır. Bir gün oruca razı olur. Hazreti Ali Aleyhisselam Kumeyl duasında deyir, Ya Seri Ar-Rıza, ey tez razı olan Allah. Allah bizden tez razı olur. Bircə gün bu ayda, bu isti günlerin birinde insan oruç tutarsa, Peygamberimiz buyurur ki, Allah'ın razılığını elde eder. Ondan sonra buyurur, bundan da kifayetlenmez. Allah'ın gazabı ondan uzaklaşar. Cehennem kapılarından bir kapı onun yüzüne bağlanar. İmam Musa-i Kazım aleyhisselam buyurur ki, kim bu ayda bir gün oruç tutsa, cehennem odu bir illi yol məsafəsində ondan uzaqlaşar. Bəlkə də bu sözlerin mənasını dünyada başa düşmürük. Cehennem odunun nəriltisini insanlar eşidəndə hədislərdə var ki, peyğəmbərlər diz üstü oturarlar. Peyğəmbərlər diz üstündə çökərlər, qiyamətin əzabından, cehennemin qorxusundan və vay canım deyərlər bütün peyğəmbərlər. Bir halda ki, peyğəmbərlər o səsi eşidib qorxuya düşərlər, Peyğəmbərimiz buyurur ki, kim bir gün oruç tutsa, cəhənnəm odundan uzaqlaşar. Cəhənnəm odundan uzaq düşər o insan. Ondan sonra buyurur, İmam Musa-i Kazım aleyhisselam buyurur, kim üç gün oruç tutsa, bu ayda cənnət ona vacib olar. Və dalıca da buyurur, Rəcəb cənnətdə olan bulaqlardan birinin adıdır. Və kim bu ayda bir gün oruç tutacaqsa, şübhəsiz ki, o bulağın suyundan bəhrələnəcək. O mənəvi bir çeşmədir, maddi çeşmə deyil. O mənəvi bir neymətdir ki, ondan faydalanırlar. İmam Sadiq aleyhisselam İslam peyğəmbərindən bu hədisi nəql eləyir. Buyurur ki, Peyğəmbər buyurub, Rəcəb ayı ümmətimin istiğfar ayıdır, bağışlanmaq ayıdır. Bu ayda çox tövbə eləyin, çox istiğfar eləyin. Çünki Allah bağışlayan və mehribandır. Hədis buyurur ki, necə görürsən, bəzən yağış yağır, şiddətlə yağır, buyurur Rəcəb ayında Allahın rəhməti göydən yağış kimi yağar yerə. Ona görə də çox istiğfar eləyin. Sadə bir zikir var, mən sizə bunu deyim, bilənlər bilir, bilməyənlər də əzbər yanında saxlaya bilərlər. Məncə elə bir kəlmə desəm yadınızda qala bilər. Ay ərzində harda olursunuzsa olun bu zikri təkrar eləyə bilərsiniz. Yolda gedəndə, maşın sürə-sürə, hardasa oturanda insan bu zikri deyə bilər. Çox asan zikirdir. İki cümlədir, iki cümlə bir cümlədir. Əstəğfirullah və əsəluhu təvbə. Əstəğfirullah və əsəluhu təvbə. Bu zikir belədir. Yəni ki, ilahi, bax, sənə tərəf qayıdıram, istiğfar eləyirəm və səndən də istəyirəm, sən də mənə tərəf dönəsən. Əstəğfirullah və əsəluhu təvbə. Gündə neçə dəfə bacarsız bu zikri təkrar-təkrar deyim. Namazlardan sonra hər hansı bir halda olarkən. Mötəbər bir hədisdir. Bunu da oxuyub sözümü tamamlayıram. Bir nəfər İmam Sadiq əleyhissalamın yanına gəlib. Deyir, Rəcəb ayının axır günləri idi. Rəcəb ayı qutarırdı. Mən gəldim İmam Cəfər Sadiq əleyhissalamın huzuruna. Elə ki, gözü mənə sataşdı. İmam Sadiqin gözü mənə sataşdı. Dedi ki, heç bu aydan oruç tutmusam? Mən cavab verdim ki, yox, and olsun Allaha, ey Peyğəmbərin balası, bir gündə oruç tutmamışam. İmam Sadiq buyurdu ki, o qədər savab itirmisən ki, Allahdan başqa heç kəs bilmir. Ancaq Allah bilər ki, nə əldən vermisən sən. Ondan sonra buyurdu ki, yəqin bil ki, bu elə bir aydır ki, Allah bu ayı başqa aylardan üstün eləyib və onun hörmətini böyük qərar verib, üstün qərar verib. Allah bu ayda oruç tutanları əzizləməyi özünə borc bilir. Buyurur ki, kim bu ayda mənim razılığım üçün oruç tutsa, mən də onu əziz eləyərəm, hörmət eləyərəm ona. Dedim, Yəbnə Rəsulallah, o deyir, mən dedim İmam Sadiqə, Yəbnə Rəsulallah,
Axır günlərindən tutsam savaba nail olaram, Rəcəb ayından az qalıb. Axır günlərindən tuta bilərəm, yenə bu savab mənim əlimə gələcək. İmam buyurdu ki, ey salim, sahabənin adı Salim idi, dedi, ey salim, kim bu ayın axırından bir gün oruç tutsa, ölümün çətinliklərindən amanda qalar, rahat can verər. Ölüm çox çətindir bəzi adamlar üçün. Hədisdə var, mömin üçün bir gülü qoxlamaq iyilənək kimidir. İstəyirsənsə ölüm rahat olsun, imam buyurdu, Rəcəb ayının axırından bircə gün oruç tut. Amma bununla da kifayətlənmir. Qəbir əzabından amanda qalar. Kim Rəcəb ayının axırından bir gün oruç tutsa, qəbir əzabından amanda qalar. Kim Rəcəb ayının axırından iki gün oruç tutsa, imam buyurdu ki, siratdan asan keçəcək, ayaqlar titriyən gün. Siratın üstündə insanlar çətinliklə hərəkət eləyən vaxtda bu gəlib hamını ötüb keçər, rahat keçəcək. Kim bu ayın axırından üç gün oruç tutsa, qiyamətin böyük qorxusundan amandadır. Qiyamət gününün çətinliklərindən amandadır və ona cəhənnəm odundan azad olunmaq qəbzi verirlər. Üç gün oruc səbəb olar ki, insanı Allah işini bir təhər elə eləsin ki, o cəhənnəmə tərəf getməsin. Cəhənnəmdən azad eləməyin mənası budur. Allah elə tənzimləyər hadisələri, işləri elə yönəldər ki, qoymaz insan günaha tərəf getsin. Kimin boynunda qəza orucu var, vaxtında tutmayıb ondan tuta bilər. Kimdə qəza yoxdur, müstəhəbbi oruç tuta bilər. Müstəhəbbi oruc belədir ki, bəzən bir-birinə möminlər orucu pozdura da bilərlər, şəriət icazə verir. Bir adam müstəhəbbi oruç tutubsa, bir mümin ona təklif eləsə ki, xahiş edirəm orucu aç, buyurur ki, iftarını açması oruç tutmağından daha çox savab olar. Vaxtından tez açması, müstəhəbbi orucda. Birdən də bir insan yaşlıdır, xəstədir, imkanı yoxdur oruç tutmağa. Vallah mən bunu deyirəm, kifayətdir ki, ürəyindən keçir də ki, kaş səhhətim icazə verərdi oruç tutardım, elə bu niyyətə də Allah oruç savabı verər. Allahın fəzli və rəhməti çox genişdir. Doğrudan insan ürəklə istəyə, indi bəlkə uzun günlərdir, kiməsə çətin ola, elə ürəyindən keçirdə ki, kaş mən bunu bacarardım, tutam, Allah onu da əvəzsiz qoymaz. Niyyətə də Allah inayət eləyər. Qiyamət günündə neçə dəstə adamı çağıracaqlar. Neçə dəstə adam var ki, cəmaat içindən nida eləyəcəklər ki, siz çıxın, sizə xüsusi mükafat var. Hamıya aiddir bu. Neçə dəstə insan var? Məsələn, biri şəhidlərdir. Şəhidlərə deyəcəklər, çıxın, daxil olun cənnətə. Alimlərə müraciət eləyəcəklər, çıxın və dünyada kimi hidayət eləmişsiniz? Dünyada kim sizin sözünüzlə düz yolu tapıb, indi də onların əlindən tutun cənnətə aparın? Alimlərə belə məqam var. Təqvalı alim sözü ilə kimsə doğru yola yönəlibsə, qiyamətdə Allah haqq verəcək, o alimə deyəcək, çıx özün tək yox. Kimlər sənin vasitəndən haqqı tapıb, onların əlindən yapış, apar cənnətə. Mən görmüşəm, eynə Fatimiyyun, soruşacaqlar, hanı Fatimilər? Fatimilər kimdir? Xanım Zəhranı sevənlər. Həzrət Fatimiyə əza saxlayanlar. Onlar ayrıca bir dəstədir. Və bu nidaların içində mən hədisdə görmüşəm, bir nida gələcək, eynə Rəcəbiyyun, hanı Rəcəb ayının əhli. Onları ayıracaqlar cəmatın içindən. Onlar hamı ilə eyni olmayacaq. Hanı Rəcəb ayının əhli, yəni bu ay başqa aylardan fərqləndirənlər. Heç olmasa hiss eləyə ki, mən Rəcəb ayındayam. Belə fərqi olmasa, yəni bu ay başqa ay, bu yanaşma özü, İnsan üçün nöqsandır. İnsan düşünə ki, mən Rəcəb ayındayam. Bu ay Allahın ayıdır. Allahın mənə bu ayda xüsusi nəzəri var. Bu ayın əhli olarsa, Allah onları çağıracaq, nə verəcək bilmirəm. Və çağırıb elə-belə deməzlər ki, eynə Rəcəbiyyun, hanı çıxın. Çıxın, yəni ki, mən sizə xüsusi bir hədiyə hazırlamışam ki, başqaları o hədiyədən bəhrəsiz olarlar. Başqalarına o hədiyədən çatmaz. Rəcəb ayının xüsusi fəziləti var. Və çalışın, mən özümə də deyirəm, sizə də deyirəm ki, bir qədər gücümüz çatan qədər heç kəs gücündən artıq özünü yükləməsin. Artıq ibadətlə yüklənmək olmaz, amma hamı öz gücünü bilir. Gücümüz çatan qədər bu ayda biraz ibadətimizi artıraq, namazdan biraz gec ayrılaq, biraz səcdəmizi uzadaq, biraz
Həmişə sübh namazına dururduqsa, sübh namazından qabaq iki rikət namaz qılaq. Nə iləsə hiss elətdirək, Allaha deyək ki, mən hiss eləyirəm ki, Rəcəb ayındayam. Və bunu da Allah nəticəsiz qoymayacaq. Mən də vaxtınızı almıram, Allah bu mübarək ayın feyzindən, Rəcəb ayının feyzindən bizləri binəsib eləməsin inşallah.